Hər vaxtınız xeyir olsun, Ayır B24'ün canlı efirində iş vaxtına başlayırıq. Türk Şurası ölkələrinin 8-ci zirvə toplantısı təbii ki, gündəmin əsas mövzularından biridir. Biz bunu diqqətdə saxlayacaq, canlı bağlantılarla toplantının necə keçməsini müzakirə eləyəcəyik. Təbii ki, digər məsələlər də var bizim gündəmimizdə. Birlikdə gündəmə ətraflı şəkildə nəzər salacaq. Bəli, bugün verilişimizin ana xəttində Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının 8-ci zirvə görüşü var. Bu məsələ ilə bağlı canlı bağlantılarımız və studiyamızın qonaqları olacaq. Amma əvvəlcə anonslara nəzər salaq. İstanbulda Türk Şurası ölkələrinin 8-ci zirvə toplantısı keçirilir. Zirvə toplantısında müzakirə olunacaq mövzulardan iş vaxtında danışacağıq. Azərbaycanda minimum pensiyanın məbləği artırılır. Minimum pensiyada 20% artım nəzərdə tutulur. Ali məktəblərdə dövlət sifarişli yerlərin sayı artırılacaq. Ümumi tələbə sayının 110.834 nəfərə çatdırılması hədəflənib. Azərsu qışa hazırdır mı? Sualın cavabını iş vaxtında qurumun rəsmisindən almağa çalışacağıq. İndi isə saatın ən diqqət çəkən xəbərləri. Prezident İlham Əliyev İstanbulda Qırğız Respublikasının prezidenti Sadır Cafarovla görüşüb. Görüşdə ölkələrimiz arasında iqtisadi ticari münasibətlərin genişləndirilməsi, investisiyalar, energetika, nəqliyyat və digər sahələrdə, eyni zamanda beynəlxalq təşkilatlar çərçivəsində əlaqələrin gücləndirilməsi məsələləri müzakirə olunub. Bugün İstanbulda Türk Şurası ölkələrinin 8-ci zirvə toplantısı keçirilir. İclasda Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türkmənistan prezidentləri, Macaristanın baş naziri və Türk Şurasının baş katibi iştirak edirlər. Tarixi zirvədə Türkmənistanın müşahidəçi olaraq təşkilata qoşulması, üçüncü ölkələr və qurumlarla əlaqələrin müəyyənləşdirilməsi, təşkilatın gələcəyi ilə bağlı qərarların qəbul edilməsi gözlənilir. Zirvə toplantısında sədrlik Azərbaycandan Türkiyəyə keçəcək. İstanbulda Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının katibliyinin yeni binasının açılış mərasimi olub. Prezident İlham Əliyev açılış mərasimində iştirak edib. Dövlət və hökumət başçıları binanın önündə ölkələrin dövlət bayraqlarını qaldırıb. Katibliyin yeni binasının rəmzi açılışını bildirən lenti kəsiblər. Noyabrın 12-si Azərbaycan Respublikasının əsas qanunun, konstitusiyanın qəbul edildiyi gündür. Hazırki konstitusiya 26 il əvvəl 12 noyabr 1995-ci ildə ümumxalq referendumu vasitəsilə qəbul edilib. Azərbaycanın konstitusiyası 5 bölmədən, 12 fəsildən və 158 maddədən ibarətdir. 1996-cı il fevralın 6-sında Prezident Heydər Əliyevin sərəncamı ilə noyabrın 12-si konstitusiya günü elan edilib. Azərbaycanda minimum pensiyanın məbləği artırılır. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib ki, minimum pensiyanın məbləği 240 manata qaldırılır. Qeyd edək ki, hazırda minimum pensiyanın məbləği 200 manatdır və 20% artım nəzərdə tutulur. Növbəti tədris ili üçün dövlət sifarişi ilə təhsil alan tələbələrin sayında 2020-2021-ci tədris ili ilə müqayisədə 16,7% artım nəzərdə tutulub. Bunu Maliyyə Naziri Samir Şərifov 2022-ci ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsi zamanı deyib. Samir Şərifovun sözlərinə görə bununla ümumi tələbə sayının 110.834 nəfərə çatdırılması hədəflənib. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden Çinin telekommunikasiya şirkətlərinə qarşı məhdudiyyətlərin daha da sərtləşdirilməsini nəzərdə tutan qanun layihəsini imzalayıb. Bu barədə Ağ Evin mətbuat xidməti məlumat yayıb. Məlumatda deyilir ki, Amerika Birləşmiş Ştatlarının milli təhlükəsizliyi üçün risk yaradan avadanlıqlar ölkə ərazisində təsdiqlənməyəcək. Söhbət əvvəllər Amerika Birləşmiş Ştatları hakimiyyət orqanları tərəfindən xüsusi siyahıya daxil edilmiş şirkətlərin məhsullarından gedir. Bundan əvvəl qanun layihəsi Konqresin hər iki palatası tərəfindən təsdiqlənib. Gürcüstan və Türkiyənin sərhəd bölmələrinin iştirakı ilə birgə təlim keçirilib. Vali sərhəd məntəqəsi ərazisində baş tutan təlimin məqsədi iki ölkənin sərhəd bölmələri arasında quru sərhədlərinin mühafizəsi sahəsində təcrübə mübadiləsi və sərhədlərin təhlükəsizliyi məsələləri üzrə əlaqələndirilmə iş fəaliyyətinin təkmilləşdirilməsi olub. Təlim çərçivəsində sərhədçilər sərhəddə baş verən insidentlərə reaksiya və qabaqlayıcı əməliyyatların aparılması bacarıqlarını artırıblar.
Və salam, saatin əsas xəbərlərini sizinlə bölüşdük, amma nə baş verərsə dərhal bunu da sizin diqqətinizə çatdıracaq. Zirvə görüşü bütün Türk dünyası üçün tarixi əhəmiyyət kəsb eləyəcək. Bunu Prezident İlham Əliyev İstanbulda Qırğız Respublikasının Prezidenti Sadır Cafarovla görüşdə deyib. Знаменательно, что мы встречаемся в рамках нашего мероприятия Тюркского совета. Мы трансформируемся в организацию, и, конечно, этот саммит будет иметь историческое значение для всего тюркского мира и для наших стран. Ну и хорошая возможность поговорить о двусторонних отношениях между нашими странами. Мы рассчитываем на активное взаимодействие по широкому спектру вопросов, политических, экономических, вопросов, связанных с гуманитарной сферой. По всему спектру вопросов, думаю, есть хороший потенциал. Уже были встречи на уровне министров иностранных дел и визит вашего министра иностранных дел в Азербайджан. Поэтому, думаю, сегодня мы дадим такой хороший импульс дальнейшему развитию наших связей на благо наших стран, народов, с тем, чтобы сотрудничество между нашими странами было полноценным и нацеленным на конечный результат. Davam edirik. Qırğızistan və Azərbaycan qardaş ölkələrdir. Qırğızistanda qardaş Azərbaycan xalqının uğurlarına və nailiyyətlərinə həmişə şadıq. Bunu Qırğız Respublikasının prezidenti Sadır Cafarov İstanbulda prezident İlham Əliyevlə görüşü zamanı deyib. Görüş zamanı Qırğızistan prezidenti vaksin yardımına görə Azərbaycana təşəkkür edib. Благодаря вашей мудрой политике Азербайджан значительно укрепил международные позиции на мировой арене. Отношения между нашими странами основываются на прочных узах дружбы и братства, вытекающих из общности, истории, культуры, языка, духовных и религиозных ценностей. Фундамент современных межгосударственных отношений между Кыргызской республикой и Азербайджанской республикой заложил выдающаяся личность международного масштаба ваш отец Гейдар Алиевич. Память о Гейдара Алиева бережно хранят кыргызстанцы и дорожат его историческим вкладом в укрепление многовековой дружбы между нашими народами. Пользуясь случаем, хотел бы выразить вам благодарность за оказание гуманитарной помощи в виде 40 тысяч доз вакцины AstraZeneca. Будучи не производителем вакцины и используя свои собственные запасы, Азербайджан сделал ценный жест. Рассматриваю все это как проявление дружбы и братства. Ümumiyyətlə, Türk Şurası ölkələrinin 8-ci zirvə toplantısı növbəti tarixi bir hadisədir. Bütün dünyanın diqqəti hazırda İstanbuldadır və nələrin müzakirə olunacağı, hansı qərarların veriləcəyi diqqətlə izlənilir dünya gücləri tərəfindən. Və biz də məsələni diqqətdə saxlayırıq, təbii ki. Birazdan studiyamızın qonağı ilə Türk Şurası ölkələrinin 8-ci zirvə görüşünü ətraflı şəkildə müzakirə eləyəcəyik. Əhəmiyyəti barədə danışacaq, müəyyən təhlillər var ki, onu təqdim eləməyə ehtiyac var. Bu arada Sabunçu rayonu Ramana qəsəbəsində bir qrup gözdən əlilliyi olan şəxsə mənzillər təqdim olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudovun açıqlamasını eşidək. Bu gündə, konstitusiya günündə növbəti həssas əhali qrupunda olan şəxslərin gözdən əlillər mənzillə təmin olundu. Bugün 50 nəfər gözdən əlilliyi olan şəxs mənzillə təmin olundu. Ümumiyyətlə, il ərzində 160 nəfər gözdən əlilliyi olan şəxs mənzillərlə təmin olunub. Bu proses sürətlə həyata keçirilir. Bildiyiniz kimi, yanvar ayında Cənab Prezidentin müvafiq sərəncamı ilə yerli icra hakimiyyəti orqanlarında dayanmış, mənzil növbəsində dayanmış Qarabağ müharibəsi əhalilərinə və şəhid əhalilərinə mənzil təminatı Nazirliyə tapşırılmışdır. 2021-25-ci illərdə bu proqram icra olunacaq və bu il isə 3000 nəfərin bu kateqoriyanın şəxslərinin mənzillər təminatı nəzərdə tutulub ki, artıq onların bir hissəsi təmin olunub, proses ilin sonuna kimi davam etdirilir və qeyd etdim ki, ilin sonuna kimi 3000-ə dək bu kateqoriyanın şəxslər mənzillərlə təmin olunacaqdır.
bir kitab təqdimatı olub. Həmin xəbəri tamaşaçıların diqqətinə çatdıraq. Vətən müharibəsində Bakı müəllimlərinin döyüş yolundan bəhs edən Qazi müəllimlər kitabının təqdimat mərasimi keçirilib. Bakı şəhəri üzrə təhsil idarəsinin müdiri Mehriban Vəliyeva bildirib ki, nəşrdə 38 Qazi müəllimin döyüş yolundan bəhs edilib. Kitabda bizim müəllimlərimizin döyüş yolu və eyni zamanda həyat haqqında publisistik məlumatlar gedir. Və mən düşünürəm ki, bugün canlı qəhrəmanlarımız olan bu müəllimlər gələcək nəsillər üçün həm də bir tarixə çevrilirlər. Və xalqımızın zəfər tarixinin şahidi olan, zəfər tarixini imza atan müəllimlərimizin qəhrəmanlığı haqqında gələcək nəsillərə məlumat ötürmək üçün bu kitabın düşünürəm böyük əhəmiyyəti olacaq və ümumiyyətlə gənc nəslin vətənpərvərlik ruhunda tərbiyəsində bunun çox böyük rolu olacaq. Bəli, indi anonsunu verdiyimiz Türk Dili Dövlətlərinin Əməkdaşlıq Şurasının 8-ci zirvə görüşü ilə bağlı müzakirəmiz olacaq. Əvvəlcə onu qeyd edək ki, zirvə görüşü baş tutmamışdan əvvəl katibliyin yeni binasının açılışı oldu. Bundan sonra artıq deməli onlar dövlət hər prezident öz dövlət bayrağını məhz bu binanın qarşısında ucaltdı və lent kəsildi. Bu müzakirə aparacağıq 8-ci zirvə görüşü haqqında ən çox hansı mövzulara diqqət yetirildi? Ümumiyyətlə 8-ci zirvə görüşünün Türk Dili Dövlətlərinin Əməkdaşlığında hansı rol olacaq? Müzakirələrimizi aparacağıq qonağımızla. Qonağımız Milli Məclisin üzvü Elşad Mirbəşiroğludur. Xoş gəlmişsiniz Elşad bəy. Xoş gəldik. Salamlayırıq sizi Elşad müəllim və çox önəmli bir hadisədir, tarixi bir hadisədir. Xatırlayıram ki, 2019-cu ildə zirvə görüşü Bakıda keçirilmişdi və sədirliyi də Azərbaycan öz üzərinə götürmüşdü. Düzdür. COVID-19 dönəminə düşdü. Müəyyən problemlər var idi. Planetimizdə, amma Azərbaycan türk dilli ölkələr arasında əlaqələrin daha da möhkəmləndirilməsi istiqamətində səy ilə çalışdı. Sonra müxtəlif sahələr var ki, orada yeni mexanizmlərin qurulmasına nail oldu. Bu baxımdan həm Azərbaycanın sədirlik etdiyi bir dönəmi müzakirə edək, həm də yeni zirvə görüşündən gözləntilərimiz nədir? Bax, bunu danışaq. Hər şeydən öncə onu qeyd edək ki, 2019-cu ildən sizin də vurguladığınız kimi Azərbaycan sədirliyi öz üzərinə götürmüşdür. Bu, Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşündə baş tutdu. Azərbaycanın rəhbərliyi dövründə və ümumiyyətlə Azərbaycanın iştirakı ilə, təşəbbüsü ilə Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının fəaliyyətinin səmərəliliyinin təmin olunması istiqamətində çox ciddi işlər görülmüşdür. Ayrıca olaraq qeyd etmək lazımdır ki, pandemiya dövrünün olmasına baxmayaraq, Azərbaycan yenə də şura çərçivəsində öz təşəbbüsləri ilə seçildi. Təbii ki, hər şeydən öncə istənilən təsisatın fəaliyyətinin səmərəliliyi onun beynəlxalq əməkdaşlıq sistemində iştirakı səviyyəsindən birbaşa asılı olur. Azərbaycanın sədirliyi dövründə diqqət yetirdiyi əsas məqam da məhz ondan ibarət oldu ki, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası daha sıx şəkildə beynəlxalq əməkdaşlıq sistemində öz fəaliyyətini və iştirakını təmin etsin. Bu istiqamətdə hesab edirəm ki, Azərbaycanın atmış olduğu addım şuraya üzv ölkələr tərəfindən hər zaman olduğu kimi yenə də təqdir olundu. Ayrıca olaraq xatırlatmaq yerinə düşərdi ki, məhz Azərbaycan Prezidentinin təşəbbüsü ilə pandemiya ilə mübarizə istiqamətində Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası öz fəallığı ilə seçilmiş oldu. Belə ki, Azərbaycan Prezidentinin təşəbbüsü ilə Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının xüsusi toplantısı keçirildi və orada koronavirusa qarşı mübarizə strategiyası müzakirə olundu. Hesab edirəm ki, qlobal təhlükəsizliyin təmin olunması istiqamətində Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasına üzv olan ölkələrin birgə fəaliyyətinin koordinasiyası istiqamətində Azərbaycan Prezidentinin bu təşəbbüsü çox təsirli rol oynadı və gələcək oxşar fəaliyyət üçün də bir örnək təqdim etmiş oldu. Bu baxımdan hesab edirəm ki, Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasına Azərbaycanın sədirliyi dövründə Şuranın fəaliyyətinə yeni keyfiyyət elementləri qatılmış oldu və beynəlxalq münasibətlər, beynəlxalq əməkdaşlıq
sahəsində şuranın yeri daha da möhkəmlənmiş oldu. Artıq qeyd olunduğu kimi İstanbulda 8-ci zirvə görüşü keçirilməkdədir. Yenə də bu zirvə görüşü çərçivəsində Azərbaycan öz mövqeyini sərgiləyəcəkdir. Nəzərə almaq lazımdır ki, Azərbaycanın mövqeyi təkcə bizim milli maraqlarımızla, gələcək fəaliyyət istiqamətləri və prioritetləri ilə bağlı deyil. Eyni zamanda az öncə vurguladığımız kimi, Şuranın gələcək fəaliyyəti ilə, fəaliyyətinin daha effektiv olması ilə bağlı Azərbaycanın təklifləri, Azərbaycanın təşəbbüsləri diqqət mərkəzində olacaqdır. Azərbaycana ümumiyyətlə bu şuraya üzv olan türk dilli dövlətlər üçün nə cür əhəmiyyət olacaq? Ümumiyyətlə, 8-ci zirvə görüşünü tarixi bir görüş hesab etmək olar. Birinci, ona görə ki, bildiyimiz kimi, Türkmənistan da artıq türk dilli dövlətlərinin əməkdaşlıq şurasında müşahidəçi statusu qazanacaqdır. Ən vacib məqam həm də ondan ibarətdir ki, Türk dilli dövlətlərinin əməkdaşlıq şurası adını dəyişərək Türk dövlətləri təşkilatı adlanacaq. Təbii ki, bu artıq şuranın yeni bir keyfiyyət mərhələsinə və gələcək fəaliyyətinin yeni bir çərçivəsinə daxil olduğunu göstərir. Yəni, bir təşkilat olaraq Türk dövlətləri təşkilatı, Türk dövlətləri birliyi həm öz aralarında müxtəlif inteqrasiya istiqamətlərini inkişaf etdirəcəklər, həm beynəlxalq münasibətlər və əməkdaşlıq sistemində birgə fəaliyyət göstərmək imkanı qazanacaqlar. Təbii ki, türk dilli dövlətləri, türk dövlətlərini birləşdirən çoxsaylı ortaq elementlər və maraqlar mövcuddur. Bu baxımdan bu ölkələr öz fəaliyyətlərini uğurla koordinasiya etmək imkanını artırmış olarlarsa, təbii ki, ayrı-ayrılıqda üzv ölkələrin hər biri öz milli maraqlarına xidmət edən daha təsirli addımlar atmış olacaqlar. Bu baxımdan mən hesab edirəm ki, İstanbul zirvə görüşü əvvəlki görüşlərdən tarixi əhəmiyyəti ilə daha yadda qalan olacaq. Bir daha qeyd edirəm ki, burada artıq Şuranın təşkilata, daha mütəşəkkil bir instituta çevrilməsi baş verəcəkdir. Nəzərə almaq lazımdır ki, elə Azərbaycanın da yaxından tövbəsi ilə Türk dilli dövlətlərin əməkdaşlıq şurası, İslam əməkdaşlıq təşkilatı, BMT, Avropa şurası və digər beynəlxalq təşkilatlarla daha yaxın əməkdaşlıq qurmağı bacarmışdır və hesab edirəm ki, bu bir tendensiya halını alaraq şuranın təşkilata çevrilməsindən sonra daha da güclənəcəkdir. Nəzərə almaq lazımdır ki, şuranın hər zirvə görüşündə fərqli məsələlər müzakirə olunur. Bu dəfə müzakirə məsələsi elektron dövrdə yaşıl texnologiyalar ağıllı şəhərlərdir. Həqiqətən də bu, müasir dövrümüzün ən aktual məsələlərindən biridir. Ayrıca olaraq bizim üçün xüsusi əhəmiyyətini qeyd etmək lazımdır. Bildiyimiz kimi, Azərbaycan öz ərazilərini işğaldan azad etdikdən sonra fərqli obrazda beynəlxalq münasibətlər və əməkdaşlıq sistemində iştirak etməkdədir. Eyni zamanda işğaldan azad etdiyimiz ərazilərimizdə biz elektron texnologiyalardan, yaşıl texnologiyalardan və eyni zamanda ağıllı şəhərlər, kəndlər strategiyasından istifadə etməkdəyik. Bu baxımdan hesab edirəm ki, orada ətrafında müzakirə olunacaq məsələlərlə bağlı Azərbaycanın mövqeyi həm maraqlı olacaqdır, həm də ayrı-ayrılıqda Azərbaycanın bu istiqamətdə aparacağı müzakirələr də bizim gələcək addımlarımız üçün öz müsbət tövbələrini vermiş olacaqdır. Yeri gəlmişkən xatırladım ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyev artıq Qırğızistan Respublikasının Prezidenti ilə görüş keçirib və bu görüşün də təbii ki, birincisi Azərbaycan-Qırğızistan münasibətlərinin gələcək inkişafı baxımından eyni zamanda təşkilat çərçivəsində birgə fəaliyyət imkanlarını nəzərdən keçirmə baxımından da çox əhəmiyyəti olacaqdır. Eşad müəllim, bizim üçün başqa bir məsələ də çox önəmlidir və Türk Şurası ölkələrinin hansısa təzyiq mexanizmi ola bilərmi Azərbaycan-Ermənistan münasibətləri ilə bağlı? Təzyiq mexanizmi deyəndə mən sülh sazişindən danışıram, mən sərhədlərin demarkasiyası və delimitasiyasından bəhs eləyirəm bu baxımdan. Məsələ burasındadır ki,
Türk Dövlətləri Təşkilatı, daha doğrusu gələcək təşkilat. Təbii ki, öz fəaliyyətlərini nə qədər uğurlu koordinasiya edəcəklərsə, bir o qədər güclü olacaqlar. Eyni zamanda, xatırlatmaq yenə də yerinə düşərdi ki, Türk Dövlətləri Təşkilatını, yəni o təşkilata üzv olan ölkələrin ümumdaxili məhsulu birlikdə təxminən 1,5 trilyon dollar təşkil edir. Bu, kifayət qədər böyük bir rəqəmdir və bu həm də onu qeyd etməyə imkan verir ki, gələcək təşkilat çərçivəsində ölkələrin yeni iqtisadi əməkdaşlıq istiqamətlərini müəyyənləşdirmək imkanları olduqca real və genişdir. Təbii ki, bizim təsir gücümüz ondan ibarət olacaq ki, birgə iqtisadi potensialımızı daha da gücləndirək və fəaliyyətimizi daha uğurlu koordinasiya edək. Belə olacağı təqdirdə türk dilli ölkələrin səsi təbii ki, daha təsirli olacaq. Təbii ki, biz vurguladıq Türk Şurası ölkələrinin 8-ci zirvə toplantısı İstanbulda keçirilib. Hazırda bizim Türkiyəli həmkarımız, Haber Global'ın əməkdaşı Ela Sezen birbaşa bağlantıda bizi gözləyir. Bu toplantının necə keçməsi ilə bağlı məlumatları azərbaycanlı tamaşaçılarla bölüşəcək. Ela xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, Ela xanım. Təşəkkür edirəm, sağ olun. Buyurun, biz sizə eşidirik. Türk Şurası ölkələrinin İstanbulda keçirilən 8-ci zirvə toplantısında hazırda vəziyyət necədir, nələr müzakirə olunur, hansı tədbirlər planlaşdırılır? Evet, program aslında sabah saatlerinde başladı. Sultanahmet'te başladı. Sultanahmet'te Türk Konseyi binasının açılışına katıldı liderler ve orada zirveye katılan ülkelerin bayrakları göndere çekildi. Ardından da Konsey binasının açılışından sonra Sultanahmet'te başlayan program şu anda bulunduğumuz Demokrasi ve Özgürlükler Adası'na uzandı. Bu seyahat boyunca gerçekleşen anlara ilişkinde AK Parti Twitter hesabından iki kare fotoğraf paylaşıldı. Birinci karede liderlerin toplu olarak bir fotoğrafı var. İkinci karede ise Cumhurbaşkanı Recep Tayyip Erdoğan ve Azerbaycan Cumhurbaşkanı İlham Aliyev'in ikisinin bir arada olduğu bir fotoğraf var. Yaklaşık bir 15 dakika önce iskeleye geldi tekne. Liderler indi, onları bir mehter takımı karşıladı ve ardından da elektrikli bir araçla cuma namazını eda etmek üzere Fatih Rüştü Zorlu Camii'ne doğru hareket etti liderler. Buradan sonra bir aile fotoğrafı çekilecek ve aile fotoğrafının ardından da zirve aslında resmi olarak başlamış olacak. Önce Cumhurbaşkanı Erdoğan'ın bir konuşma yapmasını bekliyoruz. Ardından şu anki dönem başkanı olan Azerbaycan Cumhurbaşkanı İlham Aliyev'e bir nişan takdimi gerçekleşecek. Ve daha sonra da Azerbaycan Cumhurbaşkanı İlham Aliyev bir konuşma yapacak. Ve aslında dönem başkanlığını bu vesileyle de Cumhurbaşkanı Erdoğan'a vermiş olacak. Peki bugünkü zirvenin önemine ilişkin detayları anlatacak olursak da Türk devletleri elbette katılıyor. Kazakistan Cumhurbaşkanı, Kırgızistan Cumhurbaşkanı, Özbekistan Cumhurbaşkanı, Türkmenistan Cumhurbaşkanı bugün burada. Ama Macaristan Başbakanı da bugün burada. Öte yandan Türk Konseyi Genel Sekreteri Bağdat Armraev de yine zirveye katılan isimler arasında. Tema olarak dijital çağda yeşil teknolojiler ve akıllı şehirler belirlendi ama elbette teşkilatın geleceği konusu masada olacak. Yakın ve uzak vadeli hedefler bugün burada konuşulacak ve tabii ki bölgesel gelişmeler, özellikle 2. Karabağ zaferinden sonra Azerbaycan'ın Kafkasya'daki bölgesel değişiklikler yer oldu ve bu önemli gelişmelere dair de notlar, mesajlar verilecek ve son olarak tabii ki zirve sonrasında bir basın toplantısı gerçekleşecek. Liderler alınan kararları bu basın toplantısıyla aktaracak ve zirve akşam Cumhurbaşkanı Erdoğan'ın misafirler adı da verdiği yemekle sona ermiş olacak. Biz de takipte olacağız. Təşəkkür edirik Ela xanım, ətraflı məlumat üçün. Qeyd edək ki, bizimlə canlı bağlantıda Ela Sezen Haber Global'ın müxbiri idi. Biz isə söhbətimizi davam etdirək ki, Yəsat bəy, sizinlə. İşğaldan azad olunan ərazilərin bərpası məsələsi var. Ümumilikdə bu Türk Dili Dövlətlərinin Əməkdaşlıq Şurasının keçirdiyi zirvə toplantıları, ümumiyyətlə bütün iclasları bu istiqamətdə 2020 və 21-ci illərdə işğaldan azad olunmuş ərazilərin bərpasında nə kimi rol oynadı? Ümumiyyətlə, biz əvvəlki zirvə görüşlərinə də diqqət yetirsək, görərik ki, orada həmişə Ermənistan-Azərbaycan münaqişəsi vəziyyəti ilə bağlı məqam həm Azərbaycan tərəfindən, həm də ki, iştirakçı üzv dövlətlər tərəfindən səsləndirilib. Təbii ki, vahid mövqə həmişə ondan ibarət olubdur ki, Azərbaycanın ərazi bütövlüyü
bərpa olunmalıdır. Azərbaycan öz resursları hesabına ərazi bütövlüyünü işğaldan ərazisini işğaldan azad etdi və ərazi bütövlüyünü bərpa etdi. Və hazırki məqamda Azərbaycan çox böyük sürətlə ərazilərin yenidən qurulması strategiyasını gerçəkləşdirməkdədir. Azərbaycanın bu istiqamətdə yenə də özünün kifayət qədər resurslara malik olduğu göz önündədir. Cənab Prezidentin də qeyd etdiyi kimi, Azərbaycan işğaldan azad olunmuş ərazilərin tikintisi və quruculuğu prosesində kənardan heç bir resurs cəlb etmir. Bu, Azərbaycan iqtisadiyyatının təbii ki, göstəricisidir. O ki, qaldı Türk Dövlətləri Təşkilatı çərçivəsində gələcəkdə bu istiqamətdə hansı tövbələr ola bilər? Hesab edirəm ki, Türk dövlətlərinin bu istiqamətdə Azərbaycana mənəvi, siyasi dəstəyi kifayət qədər yetərli olacaqdır. Bir daha qeyd etmək istəyirəm ki, Azərbaycan öz ərazilərinin quruculuğu işlərini öz resursları hesabına həyata keçirmək iqtidarındadır. Təbii ki, bizim üçün həm də maraqlı məqam ondan ibarətdir ki, işğaldan azad olunmuş ərazilərin iqtisadi resursları ümumilli iqtisadi inkişaf dövriyyəsinə daxil edilsin. Bunun üçün hesab edirəm ki, əraziyə sərmayələrin yönləndirilməsi, cəlb olunması bizim iqtisadi maraqlarımıza uyğun olacaqdır. Nəzərə almaq lazımdır ki, Azərbaycanda sərmayə mühiti, investisiya mühiti dünya ölkələri tərəfindən olduqca müsbət qiymətləndirilməkdədir və bunun nəticəsi olaraq xatırlatmaq istəyirəm ki, ölkəmizə bugünə qədər, xüsusilə də son 17 ildə 270 milyard dollardan artıq sərmayə cəlb olunubdur. Bu da onun göstəricisidir ki, bundan sonraki mərhələdə də Azərbaycana aktiv şəkildə sərmayələr cəlb olunacaqdır. Təbii ki, işğaldan azad olunmuş ərazilərimizin iqtisadi inkişafında kənar sərmayələrin təsirli rolu ola bilər və bu istiqamətdə də türk dilli dövlətlərin də resursları hesab edirəm ki, kifayət qədər təsir edəcəkdir. Elşad müəllim, təbii ki, alınan, daha doğrusu verilən qərarlar zirvə toplantısının sonundakı mətbuat konferansında güman edirəm açıqlanacaq. Ehtimallarınız nədən ibarətdir? Bugünkü zirvə toplantısının gedişində və sonunda hansı qərarlar verilə bilər? Veriləcək qərarların təbii ki, anonsları artıq bəllidir. Az öncə bu haqda mən danışdım. Birincisi, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası Türk Dövlətləri Təşkilatı adlanacaqdır. Hesab edirəm ki, ən vacib və tarixi qərar bundan ibarət olacaqdır. Belə ki, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası bundan sonraki fəaliyyətini təbii ki, bir beynəlxalq və yaxud da ki, regional təşkilat prinsiplərinə uyğun qurmağı bacaracaqdır. Bu, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına və yaxud da ki, gələcək Türk Dövlətləri Təşkilatına müasir beynəlxalq əməkdaşlıq sistemində daha səmərəli fəaliyyət göstərməyə imkan verəcək. Məsələnin digər vacib tərəfində vurğulamaq lazımdır. Bildiyimiz kimi, gələcəklə bağlı təşkilatın prioritetləri ətrafında da geniş müzakirələr aparılacaq. Bir növ təşkilatın gələcək fəaliyyətinin yol xəritəsi müəyyənləşdiriləcəkdir. Ehtimallara görə bu yol xəritəsi təxminən 2040-cı ilə qədər dövrü əhatə edəcəkdir. Hesab edirəm ki, bu qədər zaman çərçivəsində fəaliyyətin xəritəsinin müəyyənləşdirilməsi təşkilatın gələcək prioritetlərinə daha sistemli yanaşmanı təmin edəcəkdir və bu fəaliyyətin həyata keçirilməsinin daha səmərəli mexanizmlərinin birgə işlənilməsinə təkan verəcəkdir. Nəzərə almaq lazımdır ki, həm Azərbaycan, həm Türkiyə, həm Qazaxıstan, həm Qırğızıstan, həm Türkmənistan, həm də Özbəkistan biri-birləri ilə çox yaxın əməkdaşlıq sisteminə malik olan ölkələrdir və həm müxtəlif təşkilatlar çərçivəsində, həm də ayrıca olaraq Türk Dövlətləri Təşkilatı çərçivəsində bu ölkələrin iki tərəfli müxtəlif istiqamətli münasibətləri də hər zaman inkişafa meyilli olubdur. Elşad müəllim, minnətdarıq sizə. Sağ olun, mən sizə minnətdarıq. Studiyamızın qonağı Milli Məclisin üzvü Elşad Mirbəşiroğlu idi. Biz deməli türk dilli ölkələrin 8-ci zirvə görüşü ilə bağlı söhbətlərimizi, müzakirələrimizi canlı efirdə sizə təqdim elədik.
Bir xəbəri tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm. İqtisadiyyat Naziri Mikayel Cabbarov bir açıqlama verib. Bu ilin yanvar-sentyabr ayları üzrə sənayedə istehsal olunmuş malların və göstərilmiş xidmətlərin həcmi ötən ilin müvafiq dövrünə nisbətən 4,5% artaraq 36,5 milyard manatdan çox olub. Onun sözlərinə görə bu müddətdə qeyri-neft sənayesi 19,6%, qeyri-neft emalı sənayesi isə 24,7% artıb. Azərbaycan dövləti işğaldan azad edilmiş ərazilərə böyük qayıdışın həyata keçirilməsini prioritetlər sırasına daxil edib. Bunu Maliyyə Naziri Samir Şərifov Milli Məclisin 2022-ci il dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsi zamanı deyib. Nazir əlavə edib ki, büdcə layihəsində müdafiə və təhlükəsizlik sahəsi üzrə ayrılan xərclər prioritet xərclər kimi təsnif edilib. Növbəti ildə də dövlət büdcəsinin prioritet xərclərində işğaldan azad olunmuş ərazilərin bərpa və yenidən qurulması xüsusi önəm verilərək xərc istiqaməti kimi ön sırada dayanır. İşğaldan azad olunmuş ərazilərdə böyük yenidən qurma və bərpa işləri həyata keçirilməkdədir və bununla Azərbaycan rəhbərliyi böyük qayıdışın müvafiq təməllərini və müvafiq əsaslarını qoymaqdadır və qeyd etməliyəm ki, mənfur düşmanın talan etdiyi kənd, qəsəbə və şəhərlərimizin yenidən qurulması və tarixi simalarının qaytarılması, ərazilərin minalardan təmizlənməsi, zəruri yol, nəqliyyat, elektrik, rabitə, su, qaz və digər kommunal infrastrukturlarının və sosial mədəni obyektlərinin tikintisi, mədəni tarixi abidələrimizin bərpası istiqamətində başlanılan böyük həcbi işlər sürətlə davam etməkdədir. Dövlət başçısının tapşırığından irəli gələn bu ümumdə məsələnin cari ildə olduğu kimi müvəffəqiyyətlə və fasiləsiz təmin edilməsi üçün dövlət büdcəsinin xərclərində 2,2 milyard manat məbləğində vəsait ayrılması nəzərdə tutulub. Elə işğaldan azad olunmuş ərazilər demişkən bir xəbəri tamaşaçıların diqqətinə çatdırım. Böyük Britaniya azad olunan ərazilərin minalardan təmizlənməsinə kömək göstərmək üçün Azərbaycana daha bir mütəxəssis göndərib. Bunu Böyük Britaniyanın Azərbaycandakı səfiri James Sharp Twitter səhifəsində yazıb. Yazıb ki, Böyük Britaniyada olan minalardan təmizlənmək üzrə daha bir mütəxəssisimiz Anamaya dəstək üçün işə başlayıb. Davam edək. Sizin üçün və bizim üçün, hamımız üçün vacib olan bir mövzu su məsələsi. Bilirəm, bir çox istiqamətlərdə suallarınız var. Çalışacaq ki, bütün sualların cavabını məhz yaxın 15-20 dəqiqə ərzində canlı efirimizdə səsləndirək. Çünki studiyamıza Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayılını dəvət etmişik. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, Anar bəy. Gördük, hər vaxtınız xeyir olsun. Anar bəy, biz mütəmadi olaraq sizinlə burada efirdə danışırıq. Keçən dəfədən bu dəfəyə dəyişən nədir və sualın əsas hissələrindən biri ondan ibarətdir ki, Azərsu qışa necə hazırlaşıb? Çox sağ olun dəvət üçün. Bəli, bu aktual mövzudur. Yəni, həmişə sual verirlər ki, Azərsu necə fəaliyyət göstərir? Biz fasiləsiz, 24 saat fəaliyyətsiz göstərirsə, deməli, həm qışa hazırlaşmalıyıq, həm yaza hazırlaşmalıyıq, həm yaya, həm payıza. Bu işlərimiz planlı gedir. Ümumiyyətlə, avqust ayından başlayaraq artıq biz qışa hazırlıq proqramı təsdiqlədik və həmin proqrama uyğun olaraq biz işlərimizə başladıq. Bu nədən ibarətdir? İki istiqamət. Bir, belə deyim, kanalizasiya sistemləri infrastruktur üzrə, digər isə içməli su infrastruktur üzrə. Bilirsiniz ki, bu payız mövsümü artıq Abşeronda yağıntılar dövrüdür, yağış suları məsələsi var, gündəmə gəlir, intensiv yağıntıların olan dövr var. Ona görə biz bu mərhələyə hazırlıq çərçivəsində əsas diqqəti yönəltdik. Kanalizasiya kollektorlarımızın, xətlərimizin, bağış quyularımızın, yağış barmaqlarının və kanalizasiya stansiyalarının işlək vəziyyətinə monitorinqlər apardıq. Təmirə ehtiyacı olan yerlərdə təmir apardıq. Demək olar ki, biz ən çox avqust, sentyabr, oktyabr ayında bu xətlərin yürməsini həyata keçirdik. Niyə? Çünki yay aylarında Bakı demək olar ki, bir neçə ayda heç yağış düşmür. Bütün tikinti meydançalarında şəhərdə yaranan toz, torpaq, qum, çınqıl, digər bərk məhşət tonantıları birinci yağışın elə bizim xətlərimizə gəlib tökülür. Ona görə hökmən hər yağışın fasiləsində də biz ərəfə arasında da biz bu xətlərimizi yuyub təmizləyirik ki, onun ötürücülük qabiliyyəti tam təmin olunsun. Niyə? Çünki Bakı kifayət qədər inkişaf edir, gözümüzün qarşısındadır. Bakıda yeni hündür mərtəbəli binalar, vaxtilə boş ərazilərdə yollar çəkilibdir, obyektlər tikilibdir, evlər tikilibdir. Deməli,
sudan torpaq sayısı azalıbdır. Ona görə bunların hamısı sonunda gəlir bizim kanalizasiya infrastrukturumuza tökülür. Çünki biz sizin Bakıda ayrılmış yağış infrastrukturu yoxdur, yağış xətləri yoxdur. Ona görə son nəticədə həm turlan suları, həm yağış suları bizim infrastruktura axdılır. Və yaşayışın, belə deyim, əhali sayının, bina sayının çoxalması, həm də turlan sularının artması deməkdir. Biz bu xətlərin ötürücülük qabiliyyətini ona görə tam təmin etməyə çalışırıq ki, yağışlar dövründə bizim kollektorlarımız maksimum çox yağış suyu daşıyırız. Bu adi yağışlarda, normal yağışlarda heç bir problem yaşanmır. Amma ki, yağış intensiv oldu, gür yağış oldu, leysə xarakterli oldu, artıq onda bəzi ərazilərdə müəyyən fəsadlar yaranır. Fəsadlar nədən ibarət olur? Yəni, dediyim kimi, kollektorlarımız eyni anda həm turlantı, həm də yağış sularını daşıya bilmir və yağış sularının bir qismi müəyyən müddətə küçələrdə qala bilir. Yaxud da ki, zəif axıb gedə bilir, bu kimi hallar baş verir. Ona görə, bax, mən bir məsələni qeyd eləmək istəyirəm ki, adi şəraitdə bizim kanalizasiya stansiyalarımız var. Baksol yolunda var, Xırdalanda var. Sonra şəhər bir neçə istiqamətində var. Yəni adi rejimdə onlar 3-4 nasosla çalışırlar. Amma ki o intensiv yağıntılar yağış dövrü oldu. Artıq biz onda bütün nasosları 7-8 aqreqatların hamısını qoşuruq ki o maksimum suyu kənarlaşdıra bilsin. Yəni bacardığımız yerdə eləyirik, çalışdığımız qədər eləyə bilirik. Leysan xarakterli yağış yağanda düzdür. Əlinizdən gələni edirsiniz, heç bir problem olmasın, əvvəldən hazırlaşırsınız. Biz bunu həqiqətən əyani şəkildə də görürük. Amma leysan xarakterli yağış yağanda elə məqam olmur ki, Bakı şəhərində 2-3 dənə də olsun kanalizasiya daşmasın və borular partlamasın. Bəli. Yəni belə halların şahidi oluruq. Bəs hər niyə dəfə, bunun qabağını biz tam ala bilmirik? Necə olur? Bax, ən çox da harada baş verir şəhərin çökək istəyirəndə. Biz Bakı amfiteatrı formalıdır. Yuxarıdan belə deyim, gələn bütün yağış suları formalaşır və dediyim kimi, xətt artıq tam dolubdur. Xətt tutar ki, ötürücülük qabiliyyəti 100 litrdir, məsələn deyirəm. Bunun 80-i ilə kanalizasiya tulam suları axırdı. Adi günlərdə 80-də bu günə yağış gündə axır. Və artıq leysan xarakterli olanda 40 litrdə əlavə su gəlir. Xəttə 100 litr idi, 80-in kanalizasiya suyu, 20-si də götürəcək yağış suyu, amma yağış suyun 20-si qalmalıdır kənarda. Olmaz ki, onun ölçüsü biraz. Yox, mən sözümü ona gətirirəm, elə belə sözümü ona gətirirəm. Mən bayaq dedim, bu cənab prezidentin bir sərəncamı var idi, bu su basmaları ilə bağlı. Orada bir mənalı vurğulanmışdı ki, Bakı şəhərinin inkişaf tempi, kanalizasiya infrastrukturunun inkişaf tempini dəfələrlə üstələyir. Yəni məskunlaşma olub, insan çoxalıb, ev çoxalıb, obyekt çoxalıb, yol çoxalıb, amma tulan su xətləri diametri böyüdülmür. Düz yenilər çəkilib. Həsən Əliyev küçəsində, Balbi Beybət istiqamətində müəyyən işlər görmüşük, amma bunlar tam yetərli olmayıbdır. Və bu istiqamətdə ona görə daha çox mütəxəssislər də, bizim mütəxəssislər də bildirirlər ki, artıq burada söhbət ayrılmış yağış su xətlərindən getməlidir. Yəni, biz sual verdik ki, niyə yağış suları xətləri bugünləri, məsələn, Azneft meydanında formalaşan yağış suyu Hövsana ötürülməlidir, orada təmizlənməlidir. Orada Azneftdə ilə dənizlə Azneftin arası yəqin bir 50-100 metr olardı, orada birbaşa onun da təmizlənməsinə ehtiyac yoxdur, çəkili su deyil, o yağış suyudur. Və yaxud da ki, böyük şor görür. Bugünlər Dərnəgül yolunda çox böyük bir, hər tərəfdə 4 zoraqlı yoldur. Orada formalaşan yağış suları niyə hövsənə axıdılmalıdır? Bilən yaxşı böyük şor görür, ən yaxın məsafədə ötürürlər ora. Bunlar hamısı vaxtı ilə layihələr icra olunanda nəzərə alınsaydı daha yaxşı olardı. Amma bununla bağlı biz hər 20-dən çox ünvanda layihələr icra elədik və problemlərin bir qismi, böyük bir qismi həll elədik. Mən heç nə uzağa getməyəcəm, iki ünvanı göstərəcəm, sizin televiziyaya yaxın ərazi. Biri Zərdabı küçəsi, Dövlət Sosial Müdafiə Fondunun qarşısı, biri də İnşaatçılar metrosunun qarşısı, Şərifzadə küçəsi. Hadisə bir 5-6 il, 7 il bundan əvvəl orada həmişə yağışlarda gölməçi olurdu. Axıqda bugünlər orada bir, belə deyim, həmin mənzərənin şahidi olmuruq, müşahidə eləmirik. Və yeri gəlmişkən, bir məsələni qeyd edirəm ki, bugünlər Bakı şəhərində mövcud olan yol, küçə və prospektlərin təxminən 15-17%, yəni 20%-dən az hissəsi yağış sularını xətlərindən təmin olunub. Yəni yağış barmaqlığı var və orada drenaj sistemi qurulub. Düzdür, sonda bu drenaj istənilən halda gəlib bizim kanalizasiya kollektorlarımıza bağlanır. Həm istənilən halda həmin küçədə o müddətdə bir müəyyən fəsadlar yaranmasın deyə bu işlər görülüb. Və mən onu da xüsusi qeyd eləmək istəyirəm ki, bəzən görürsünüz ki, jurnalistlər bizim həmkarlar tərəfindən sual olunur ki, bəs kanalizasiya sistemləri işləmədi yağış yağında, xeyr işlədi, sadəcə, bayaq dediyim kimi, eyni anda yağış və turlanın sularını daşıya bilmədi. Amma siz fikir verin, Bakı şəhərində yağış dayananın və yaxud da ki, səngərindən, zəifliyindən cəmi 20-30 dəqiqə sonra artıq həmin küçələrdə yığılmış sulardan əsər əlamət qalmır. Nə sistem işləkdir, onu belə deyək, çəkib aparır, sorub aparır. Amma ki, intensiv yağıntılar zamanı bu hallar, mən deyirəm ki, nə qədər ki, bu yağış suları infrastrukturu ayrılmayıbdır, bunlar davamlı olacaq. Yer gəlmişdə bir məsələni də qeyd edeyim, bu, yəni bizim ictimaiyyətdə bilsin. Bu günləri yağış sularının idarə olunması ilə bağlı Azərbaycan Su Səhmdar Cəmiyyətinin nə nizamnaməsində, nə su təsisatı və tulan suları haqqında, qanunda, nə sudan istifadə qaydada və digər normativ hüquq aktlarda Azərbaycan Su Səhmdar Cəmiyyətinin heç bir öhdəliyi yoxdur. Yəni biz bu günləri üzərimizə düşən işi çalışırıq maksimum yerinə yetirək, yağış sularının daşınmasına bağlı.
Amma o yağ sularının daşınması, idarə olunması, kənarlaşdırılması Azərsuyun belə bir planı, öhdəliyi, bəzi öhdəliyi yoxdur. Çünki dedim ki, bizim nizamnamə var, bizim fəaliyyətimizi tənzimləyən hüquqi normativ aktlar var, onların heç birisində göstərmir. Yəni bu günləri yağ sularının idarə olunması, toplanması, idarə olunması, kənarlaşdırılması məsələsi mən deyərdim ki, böyük mənada açıq qaldı. Bu artıq özəlini tapmalıdır. Bu Azərsuya mı həvalə olunacaq, Bakı şəhər icra hakimiyyətinəmi, digər yeni bir qurum yaradılacaqmı və ya başqa bir qurum yaradılacaq, artıq bu hüququn həllini tapmalıdır ki, artıq bu istiqamətdə də yəni müəyyən işlər görsün. Düzdür. O cənab prezidentin sənəcəmin oğluna yazılmış işçi qrup komissiyanın qərarına əsasən qərara gəldi. 20-dən çox ünvanda Azərsuya Əmdar cəmiyyətlə tapışıq verildi. Nazirlər Kabineti tərəfindən vəsait ərildi, müəyyən belə deyim, lokal layihələr icra olundu. Amma Bakının xüsusən də mərkəzi hissəsində, kiçik Bakı adlandığımız ərazidə yağ sularının ayrım sistemlərinin qurulması bu problemin köklü həllinə təkan verə bilər. Və onu da xüsusilə qeyd eləmək istəyirəm ki, Bakı şəhərinin kanalizasiya infrastrukturu 1970-80-ci illərdə qurulmuş infrastrukturdur və o da hesablanmışdı Bakının 2000-ci ildəki inkişafına. Yəni 2000-ci ildəki əhali sayı, sənayenin gücü, turizm potensialı, otellər, ictimai yaşayış və s. Amma bu günlər 2020-ci ildə və son 20 ildə Azərbaycanın ən böyük inkişaf dövrü son 20 ildir. Gəlin bunu səmimi etiraf edək. Bakıda göydələnləri görürsüz. Vaxtilə belə deyim, hansısa bir maşın dayanacağı olan avtobus stansiyası dediyimiz yerlərdə yeni tikirlər. Ucalır. Və yaxud da ki, belə götürək Nəsim bazarının ətrafında hamısı həyət evləri idi orada. Bu günlər orada fikirlərin 22, 24, hətta 28 mərtəbəli yeni tikirlər var. Və bu nəyi ehtiva eləyir? Nəyi şərait yaradır? Tullan sularının, formaşın tullan sularının çoxalmasına. Su təhsilatına bağlı həmin ərazilərdə bizim demək olar ki, problemimiz yoxdur. Ümumiyyət, tullan sulan daşımasında problemimiz yoxdur. Amma əsas problem nə vaxt çıxır? Yağış zamanında tullan sular məsələsi. Anar bəy, Bakı ətrafı kənd və qəsəbələrdən danışaq. Kanalizasiya sistemi ilə bağlı bir layihə var idi. Onun tətbiqi nə yerdədir? Deməli, Bakı, mən onu xüsusilə qeyd eləmək istəyirəm ki, bu günləri Abşeron yarımadasında yaşayan əhalinin təxminən 40%-nin kanalizasiyaya çıxışı yoxdur və bunların da böyük əksəriyyəti, demək olar ki, 95%-dən çoxu Bakı ətrafı ərazilərdir. Bakı kəndlərində de qəsəbələrdə yeni inkişaf ərazilərində. Bəli, bununla da bağlı bizim master planımız var idi. Bilirsiniz, biz Pirşağı Tulna Üstəmizədi qurulanın tikintisini yekunlaşdırdıq və həmin layihənin davamı olaraq hal-hazırda Pirşağı Tulna Üstəmizədi qurğuya iki istiqamətdən gətirici kollektorların, yəni su toplayıb gətirən kollektorların tikintisi davam eləyir və artıq o kollektor daha belə deyim, tikilib istismara veriləndən sonra həmin 11 qəsəbədə formalaşan tullanıcı sularının dəniz axıtılmasını qarşılayacaq və həmin şəbəkə qəsəbələrin bir qismində şəbəkələr qurulmaqla ilkin mərhələdə oradakı tullanıcı suları formalaşdırılacaq. Amma bu gəlin bugün tam səmimi etiraf eləyək ki, Bakı ətrafı qəsəbələrdə əsasən insanlar şambo dedikləri və elmi dili septik qurğular olan, tullanıcı suları septik qurğular olan bir qurğulara, bir quyulara toplanır və oradan kənarlaşdırır. Bakı şəhərinin ətraf ərazilərində demək olar ki, kanalizasiya infrastrukturu inkişaf eləməyib. Olan xəttlər də insanlar tərəfindən fərdi qaydada çəkilib və daha çox görürsünüz birbaşa hansısa bir orada sular axıdılır, göl axıdılır və yaxud da ki, bir qismi Xəzər dəniz axıdılır, Pirşağı, Kürdəxan istiqamətindən bunu tez-tez bizim mətbuatda, televiziyalarda işıqlandırırlar ki, yəni Xəzər dəniz axıdılmayan. Bəli, bu günləri Bakı ətrafı qəsəbələrinin bir qisminin belə deyim, tullanıcı suları ilə birbaşa Xəzər dənizinə axıdılar. Amma bununla bağlı bizim planımız var. Ələtdə, Sanqaçalda, Lökbatan qəsəbəsinin yaxınlığında, Türkanda, Pirallahıda, Zirədə, sonra Pirşağda yeni tullanıcı sularımızda qurulan tikilsin ki, həm də Xəzər dənizinin ekoloji təhlükəsizliyi təmin olunsun. Mən onu xüsusilə qeyd eləmək istəyirəm ki, bizim baş planımızda nəzərdə tutulub ki, 7100 kilometr tullanıcı su xəttlərinin tikintisi bu Bakı və ətraf ərazilərə. Amma onu da qeyd eləmək istəyirəm ki, indiyə qədər bu layihələrin cəmi 12% icra olunub. Bu tullanıcı xəttlərinin çox kiçik rəqəmdir. Amma bizim də təkliflərimiz var. Biz də bilirsiniz ki, bunlar böyük maliyyət tumu, fiziki həzm tumu layihələrdir və dövlət büdcəsi hesabına maliyyələşdirilir, həyata keçirilir. Yəni dövlət investisiya ayrıldıqsa, Azərsuya Əmdar cəmiyyəti sifarişçi rolunda çıxış edərək həm bu sistemlər, həm içməli su, həm tullanıcı su sistemlərinin tikintisi həyata keçirilir. Anar bəy, fasiləsiz su verilməsindən də danışaq. Keçən dəfə danışdıq, bizə verilən suyun müddəti 1 saat artdı, amma yenə də 24 saat alınmır deyilənə görə. Fasiləsiz su təminatının həyata keçirilməsi ilə bağlı planlar nədir? Hansı layihələr işlənilir? Ümumiyyətlə, dəyişən bir şey var. Mən əvvəl statistikanı diqqətə çatdırım ki, o dəyişməni, dinamikanı biz görək. Oğuz Qəbələ Bakı su kəməri istismara verilərkən, verilərsə ərəfədə, 2010-cu ilin dekabr ayında belə götürək, Bakı şəhərində əhalinin cəmi təxminən 35% 24 saat su alır. Amma bu günləri Bakı şəhərində, baxmayaraq ki, bizim abunətlərin sayı 2 dəfə artıb, o dövrən müqayisədə, həmin 2 dəfə artımın fonunda 81,6% 24 saat su alır. Sumqayıt şəhərində bundan belə çoxdur. Siz Sumqayıtda yaşayırsınız, bilirəm. Sumqayıt şəhərində fasiləsiz su alanlar Bakıdan çoxdur biraz. Bir neçə faiz çoxdur. Amma cənab prezident hədəf qoyub, hər bir Azərbaycan vətəndaşı 24 saat keyfiyyətli suya təmin olmalıdır. Burada iki hədəfimiz var. Fasiləsiz, yəni 24 saat su və keyfiyyətli su.
Yəni bu günləri Bakı, Abşeron yarımadasına, Sumqayıtsiyaya, Bakıya verilən içməli suyun keyfiyyətinə bağlı heç bir sorun yoxdur. Biz həmişə bunu çox əminliklə deyirik. Eyni zamanda içməli suyun keyfiyyətinə nəzarət edən dövlət nəzarətinə həyata keçirən Səhiyyə Nazirinin Gini Epidemiologiya Mərkəzi də bunu bəyan edir ki, bugün Azərbaycanda Bakı şəhərində xüsusunda verilən suyun keyfiyyətinə bağlı heç bir problem yoxdur. Bütün içməli su standartları çərçivəsindədir. Amma fasiləsizliklə bağlı müəyyən fərqli nüanslar var. Məsələn, mən götürək bu günləri Suraxanı rayonunda daha az insan 24 saat su alır. Yəni, belə deyim, 60%-dən aşağısındadır. Amma tutaq ki, Nəsim rayonunda 90% civarındadır. Yasama rayonunda yenə elədir. O, ümumiyyətlə, nəyilə bağlı? O sualı vermək istəyir. Niyə filan yerin 24 saat suyu var, niyə filan yerin 24 saat suyu yoxdur? Burada iki məsələ var. Bir var suyun həcmi, bir var texniki imkanlarımız. Məsələn, biz istəsək də yay ayında, Pirşağıda insanlara 24 saat su verə bilmirik. Niyə orada kifayət qədər su həcmlərimiz yoxdur? Ona görə onunla da bağlı təklifimiz var. Master planı öz əksini tapıb ki, biz Bakı şəhərinin şərq hissəsində, yəni belə deyək, ta başladıq Saray qəsəbəsindən, Pirallaha qəsəbəsinə qədər insanların dayanıqlı, keyfiyyətli, fasiləsiz su içməli su təmin olması ilə bağlı Ceyran Batından o istiqamətdə yeni bir magistral kəmərin tikintisi. Yəni bir kəmər Sovet dövrü dikilib, ikinci kəməri biz 2013-cü ilə istismara veririk. Ceyran Batından zirə xətti və qala istiqamətində üçüncü xəttin tikintisi. Bizə imkan verəcək ki, ora verilən suyun həcmini artıraq istədiyimiz insanları 24 saatdan suyun təmin. Orada həmin ərazidə tutaq ki, su həcmləri yoxdur. Amma elə ərazilərdə var ki, infrastruktur imkan verir. Məsələn, 20-ci sahə Səbəli rayonu. Orada infrastruktur əsasən insanlar tikir, orada həyətlər daha çox insanlar tərəfindən gecəqondu formasında tikilmiş evlər. Biz istəsək də ora bu günlər 24 saat su verə bilmirik. Çünki şəbəkə o qədər istismar dövrünü keçib ki, elə də bura çox su verəndə daha çox itki olur, daha çox qəza baş verir, bütün küçələrdən su axa bilər. Və ya da ki, Yasamal rayonu götürək. Şərifzadə küçəsinin aşağı hissəsi, Zərdabi 24 saat su alır, Şərifzadənin yuxarı hissəsi, ATS-in ətrafları 24 saat su ala bilmir. Niyə? Çünki orada yeni bir sistem qurulmalıdır. Bütün şəbəkə yenilənməlidir. Orada xüsusi nasoslar o binalara, oradakı ərazilərə xidmət edən ərazidə bir hidrofor sistemi qurulmalıdır. Daim işləyən nasoslar qurulmalıdır. Amma bizim anbarımız Yasama ATS-in yuxarısındadır, biraz yuxarı hissəsindədir. Oradan öz axımlı rejimdə suyu açıqda lider televiziyasının ətrafı, parkımızın ətrafı, Ələkbərov küçəsi, İzmir küçəsi, o istiqamət, İnşasılar prospekti 24 saat su alır. Amma yuxarı hissələrdə təzyiq formalaşdırmır. Ona görə orada nasoslar işləməlidir, öz axımlı rejimdə təmin eləmirik. Və ya da ki, bu günləri götürək Mirzəlal küçəsi. Mirzəlal küçəsinin bir hissəsi Binəqədidir, bir hissəsi Nəsimidir. Oradan bir hissəsi 24 saat su alır, aşağı hissələri yuxarı hissələri ala bilmir. Orada həmin sistem qurulmalıdır. Tam şəbəkə qurulmalıdır, məhəllə daxil, binə daxili şəbəkələr, bu istiqamətdə işlərimiz gedir. Və ondan sonra 24 saat orada su verə bilərik. Və yaxud da ki, götürək üçüncü misal çəkim, mən çox misal çəkdim. Yeni Günəşli qəsəbəsi. Yeni Günəşli qəsəbəsinin G massivində dediyim bu layihə icra olundu. Yeni Günəşli G massivi bugün 24 saat su alır. Amma tutam ki, D massivi, AB massivinin bir hissəsi səhər axşam 4 saat, 3 saat olmalı su alır. O günlərdə Sumqayıt şəhərində bir hissəsi. Sizin ərazilərdə də belə hallar mövcuddur. Təəssüf ki, bu da dediyim kimi iki məsələyə bağlıdır. Biri su həcminə, biri texniki imkanlara. Şəhərin mərkəzində texniki imkanımız yoxdur, belə də Yasamal, yeni Yasamalının. Biz ora 24 saat su verə bilmirik. Amma şəhərin şərq hissəsində, Pirşağı istiqamətində orada artıq bizim su həcmlərimiz yoxdur, insanlara su verə bilərik. Və yaxud da ki, onu misal götürək. Görürsünüz ki, bəzi ərazilərimizdə var ki, yayda 24 saat su verə bilirik, qışda 24 saat su verə bilirik. Bu nə ilə bağlıdır? Bu da həmin su həcmlərinə. Yayda tələbat çox olur, suya tələbat çox olur, əlavə artıq su həcmlərimiz olmadığına görə biz məcburuq bəzi ərazilərdə tənzimlənən rejimlərə keçək. Yəni qışda 24 saat su alan əraziləri yayda görürsünüz 8 saat, 6 saat, 10 saat, 12 saat keçirmək məcburiyyətinə qalır. Su ilə bağlı nə suallarınız var idisə, daha çox nəyi müzakirə edirsinizsə, Anar bəydən çalışdıq. Amma bir sual qalır, vaxtınız varsa mən ona cavab verim. 2 dəqiqəmiz maksimum. 2 dəqiqəmiz, bəli, bu ən çox nədir suallar? Bu sayğac, mexaniki sayğacları evin içərisində olan abonentlərlə bağlı. Ən çox bizə şikayət müraciət bununla bağlı gəlir ki, mən evdə olmamışam, gətirib mənim qapıma çek qoyublar, bildiriş qoyublar, biz evdə olmamaya bizə hesabat veriliblər. Bəli, bu günlər Azərbaycan Su Əmdar Cəmiyyətinin müştəri informasiya proqramı çərçivəsində əgər vətəndaş evdə yoxsa, işlədirsə, qapını açmayıbsa, ola bilir. Onda bizim proqramsal olaraq avtomatik orta aylıq sərfiyyətə uyğun hesabat verib insanlara təqdim edirik. Yəni, Rəsul bu günlər işlədi, evdə heç kim yoxdur, bizim nəzarət gedir, sayğac da əgər evin içərisindədirsə, yəni, qapını deyir, qapını açan yoxsa, avtomatik proqram özü orta sərfiyyət çıxardır, 12 ayın sərfiyyətini götürür 12-yə, orta aylıq sərfiyyətə ona uyğun hesabat veririk. Amma vətəndaşlarımız narahat olmasın. Orada heç kim haqqına girmir. Növbəti ay gəlib sayğac oxuyanda artıq orada proqram özü yenə də insan amili olmadan. Hamı deyir, nəzarətçimiz ağlına gələn rəqəmi yazdı, fikirləşdi rəqəmi yazdı, elə deyil. Onu proqramsal hesablayır və növbəti dəfə bizim nəzarətçi gələndə artıq orada dürüstləşmə aparır. Əgər artıq su yazıbsa azaldılır, az su yazıbsa artırılır. Yəni orada heç kimin haqqına, belə necə deyim, bir bəlağat deyim, bir kub metr su kimdə heç kimin haqqına girmir. O çəki qapıya qoymaq
Çünki proqram yox, yəni qaydalarda var belə bir şey. Yox, bəli, qaydalarda normal normal belə əgər belə orta sərfiyyatda ki, vətəndaş qapını açmırsa, bəzi görürsən insan var evdə deyir ki, evin böyük yoxdur, evdə uşaqdır, evdə qadın, evin kişisi evdir, yoxdur, qapını açmır. Elə onda biz məcburuq orta sərfiyyat verək ki, çünki bizim də aylıq hesabatımız var, su satışımız var, itkilərimiz var, onun əsasında tənzimləyək. Amma növbəti ayda o bir neçə kub metr aşağı yuxarını proqram özü tənzimləyəcək. Vətəndaşlarımız ondan narahat olmasın. Ən çox bizə müraciət budur. Ona görə mən sizdən belə deyim, rica elədim ki, mənim suala cavab. Təşəkkür edirəm. Təşəkkür edirəm Yanar bəy. Bəlkə də biz bu mövzunu uzada bilərik ilə bizə daxil olan müraciətlər əsasında, ancaq əlbəttə ki, vaxt məhdudiyyətimiz var. Digər mövzumuza keçid almalıyıq. Bizimlə canlı bağlantıda hal-hazırda Nərmin Kərimdir, bizi gözləyir. Azərbaycanda heyvan xəstəliklərindən azad zonaların yaradılması haqqında bizə məlumat verəcək. Ümumiyyətlə, bu sistem nədir? Mən bildiyim qədər Azərbaycanda ilk dəfə heyvanlar hərraca çıxarılacaq. Belə bir məsələ də var. İstəyirəm Nərmindən öyrənək daha ətraflı. Salam Nərmin, hər vaxtın xeyir. Hər vaxtın xeyir olsun Aynürəm, hər vaxtın xeyir olsun Rəhman. Əslində, məsələ bir qədər də yenidir. Söhbət nədən gedir? Azərbaycan heyvan xəstəliklərindən azad zona statusu əldə eləyə bilər. Hər halda bununla bağlı beynəlxalq ekspertlər qiymətləndirmə aparmaq üçün Azərbaycandadılar və elə az öncə Qida Təhlükəsizliyi Agentliyi ilə birgə mətbuat konfransı da keçirildi və əgər Azərbaycan bu statusu əldə eləyərsə, bu statusu qazanan regionda ilk dövlət olacaq. Amma ümumən Azərbaycana hansı üstünlükləri qazandırır? İstəyirik. Elə bu barədə Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü Qalib müəllimdən ətraflı məlumatı alaq. Hər vaxtınız xeyir olsun Qalib müəllim. Buyurun. Xırdabınuzu heyvanların taun xəstəliyindən azad status almaq istiqamətində hazırda işlər gedir. Bunun çox böyük əhəmiyyəti olacaq ölkəmiz üçün. İlk növbədə ona görə ki, ölkəmizdən xırdabınuzu heyvanlara aid bütün növ məhsulların ixracatı asanlaşacaq. Və ölkəmiz tranzit imkanlarını bir daha artıracaq. Çünki bəzi hallarda bu xəstəlikdən azad statusumuz olmadığına görə tranzit ölkə olaraq bəzi hallarda məhdudiyyətlərlə üzləşirik. Həm ixracatçı, həm də idxalatçı ölkələr tərəfindən. Onu qeyd edeyim ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının ümumi nəzarətdə saxladığı 120-dən çox heyvan xəstəliklərinin içərisində 6 xəstəlik üzrə mütləq rəsmi azadlıq statusu alınmalıdır. Bu istiqamətdə Qida Təhlükəsizliyi Agentliyi tərəfindən müxtəlif beynəlxalq layihələrlə əməkdaşlıq, xüsusən BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı ilə əlaqəli şəkildə həyata keçirilən tədbirlər nəticəsində 2018-ci ildən indiyə qədər sistemli olaraq epizootoloji və seroloji monitorinqlər aparılır, nəzarət tədbirləri həyata keçirilir, hazırlanmış hesabatlar təşkilatlarla müzakirə olunub və artıq o mərhələyə çatmışıq ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatına məsələ qaldıraq, sənədlər toplusunu təqdim edək. Bununla əlaqədar hazırda FAO-nun mərkəzi ofisinin ekspertləri ölkəmizə səfərdədirlər. Biz son iki gündə görülən işlərin qiymətləndirməsini apardıq. Hazırda qarşıda duran 10 ay ərzində hesabatın hazırlanması və digər tamamlama tədbirlərini həyata keçirəcək ki, sənədlər Ümumdünya Heyvan Sağlamlığı Təşkilatına təqdim olunsun. Və 2022-ci ilin oktyabr ayında bu təşkilatın təqdim elədiyi gündəlikdir. Bizim ölkəmizdən azad status almaq məsələsinə baxılsın. Və təbii ki, xəstəlikdən azad status əldə etdiyimiz halda Respublikamız bu regionda bu xəstəlik üzrə azad status almış ilk ölkə olacaq. Amma onu qeyd edeyim ki, Dünya Heyvan Sağlamlığı Təşkilatının üzvü olan 182 ölkədən ancaq 59 ölkənin hələlik azadlıq statusu var və təbii ki, bu azadlıq ölkə üzrə tam azadlıq statusunu almağı bizə çoxlu üstünlüklər qazandıracaqdır. Qalibəm, ikinci bir məsələ Qarabağda heyvan xəstəliklərindən azad zonanın yaradılmasıdır. Bundan bağlı nə yenilik var? Bəli, bizim işğaldan azad olunmuş, ərazilərimizin işğaldan azad olunması, sərhədlərimizin bərpa olunması artıq bizə imkan verir ki, ölkə ərazisinin xəstəlikdən ya tam, ya zonalar olmaq şərti ilə azad olunması təşəbbüsünü irəli sürək. Hazırda demək ki, Şərqi Zəngəzur İqtisadi Rayonunun və Qarabağ İqtisadi Rayonunun bir hissəsi birləşməklə dabaq xəstəliyindən ilkin mərhələdə peyvəndləməklə, sonra isə təbii ki, peyvəndləmədən azad olmaqla, azad status almaq təşəbbüsü ilə hazırlıq gedir ki, çıxış edək. Bundan sonra təbii ki, işğaldan azad olunmuş ərazilərdə bütün iqtisadi infrastruktur, o cümlədən heyvandarlıq istehsalı infrastrukturu
yeni qurulduğuna göre hazırda bu işin çok normal vaxtıdır ve bu standartlar esasında istehsal qurulsa bu statusun alması ve həmin regionda istehsal olan məhsulun ixracatının həyata keçirilməsi demək olar ki məhdudiyyətsiz olacaq. Çox təşəkkür edirik Qalib müəllim ətraflı məlumat üçün. Aynurə və Rəhman bizim sizə çatdıracaqlarımız bundan ibarət idi. Buyurun söz təkrar sizdədir. Çox sağ ol Nərmin, təşəkkür edirik. Belə Nərmin Kərimlə birbaşa bağlantıda söhbətləşdik və biz birinci hissəni yekunlaşdırmaq istəyirik. Bir neçə dəqiqədən sonra iş vaxtının ikinci hissəsində mütləq şəkildə sizinlə görüşəcəyik. Görüşərik.